Sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Az öncə biz yüksəliş müsabiqəsindən danışdıq. Bəli, 4-cü yüksəliş müsabiqəsi başlayır. Qeydiyyat başlayır. Proses necə aparılacaq? Bu arada daha ətraflı məlumatı bizə yüksəliş müsabiqəsinin ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Çınara xanım Babayeva bildirəcək. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiniz Çınara xanım? Çox sağ olun. Siz yaxşı olasınız. Biz də yaxşıyıq. Təşəkkür edirik və istəyirik ki, həmkarımın dediyi kimi başlayaq qeydiyyat prosesindən. Qeydiyyat prosesi necə aparılır bu möhtəşəm Bildiğiniz kimi yüksəliş müsabiqəsinin artıq sabah martın 1-dən yani itibaren qeydiyyat mərhələsi başlayır. 4-cü mövsümün startını veririk. Ve qeydiyyat prosesi aslında ötən illerdeki kimidir, farklı değil. Qeydiyyatdan keçmək için siz ister kompüterdən, ister telefondan yüksəliş.az saytına daxil olarak qeydiyyatdan cəmi 5 dəqiqənizi sərf etməklə keçə bilərsiniz. Bəli, və onlayn şəkildə. Və qeydiyyat üçün şərtlərimiz də dəyişməyib. Şərtlərimiz eynən öncəki illərdəki kimidir. Yaş aralığı 21-51 yaş arası, ali təhsilli və minimum 2 illik idarə etmə təcrübəsi olan hər bir Azərbaycan vətəndaşı müsabiqə üçün qeydiyyatdan keçə bilər. Müsabiqə o qədər möhtəşəmdir ki, mən o müsabiqənin aparıcısı olduğu müddətdə çox dəyərli bir fikir eşitmişdim iştirakçılardan. Dedi ki, yəni qaydaya əsasən qalib olan şəxs yenidən orada artıq iştirak edə bilməz. Yalnız qalib olmayanlar orada gəlib müsabiqəyə qatıla bilərlər və dedi ki, mən o qədər bu layihəyə aşiq olmuşam, o qədər bu layihəni sevirəm ki, istərdim ki, qalib olmayım və növbəti il yenidən qoşula bilib bu zəngin təcrübəni, bu fikir mübadiləsini, dostluq əlaqələrini daha da genişləndirə bilim. Yəni bu da müsabiqədə olan əsas şərtlərdən biridir. Qalib olan yenidən iştirak edə bilmir. Amma iştirak edən növbəti yüksəliş müsabiqəsinə qoşulduqda o artıq bir qədər təcrübəli iştirakçıya çevrilir. Bəs bu yeni qoşulanlara qarşı müəyyən bir ədalətsizlik deyilmi? Xeyr, elə düşünmürük. Ədalətsizlik deyil. Nəyə görə? Çünki birincisi, suallar hər il dəyişir. Və mərhələdəki tapşırıqlar hər il dəyişir. Ona görə də mən bu yaxınlarda həmkarlarımdan biri ilə söhbət eləyəndə o müsabiqəni, yəni yüksəliş müsabiqəsini olimpiyadaya, olimpiya oyunlarına bənzətdi və bu bənzətmə mənim çox xoşuma gəldi. Baxın, olimpiyadada da idmançılar birinci seçimlərə qatılırlar, sonradan uğurlar əldə etdikcə pilləkəndə yuxarı qalxırlar və qalib də ola bilirlər, olmaya da bilirlər. Amma bu o demək deyil ki, qalib olsalar belə də yenidən növbəti olimpiya oyunlarına qatılmayacaqlar deyə bir məsələ yoxdur. Yəni onlar qatıla bilirlər. Kimi bəli, yenidən qatılanda rəqib yeni, fərqli olur. Bəli, onlar hər dəfə onların şansları yenidə sıfırdan başlayırlar. Hər şey şanslar hər kəslə bərabər olur. Buna görə də elə yüksəliş müsabiqəsində də eyni şərtlərdir və düşünürəm ki, bu kifayət qədər ədalətlidir. Əslində bu bir daha o müsabiqənin nə dərəcədə şəffaf olduğunun göstəricisidir ki, yəni rahatlıqla yenidən qoşula bilərsiniz, yenidən özünüzü sınaya bilərsiniz. Çünki özünüz də dediniz ki, hər zaman tapşırıqlar dəyişir. Təbii ki, qeydiyyat şərtləri eyni Ama tapşırıqlar değişir, zəngin olur, fərqli olur, maraqlı olur. Bir sual, bir əlavəm daha olacaq bura. Buradan bəzi izləyicilərdə sual yarana bilər ki, bəs onda niyə qaliblərə biz icazə vermirik növbəti müsabiqələrdə iştirak etməyə? Yeganə şərtimiz budur ki, öncəki qaliblər iştirak edə bilməzlər. Bu da bildiyiniz kimi biz müsabiqənin qaliblərinə pul mükafatı və mentorluq proqramı təqdim eləyirik. Və bu çox böyük mükafatdır düşünürük və bunu hər il eyni adamlara vermək doğru olmazdı. Bu haqsızlıq olardı. Ona görə biz qalibləri o siyahıdan çıxardırıq, amma digər hər kəsin şansı var ki, yenidən müsabiqəyə qatılsın. Çınarə xanım, biraz yüksəliş müsabiqəsinin əsas məqsədindən danışaq. Bilirik ki, çox gözəl bir müsabiqədir. Cənab Prezidentimiz tərəfindən təməli qoyulub və Azərbaycan Kadr Bankına xidmət eləyir. Məqsəddən, məramdan biraz da siz danışın. Tamam. Yüksəliş müsabiqəsi idarəçilik potensialı olan bacarıqlı, ağıllı kadrları seçmək, onları inkişaf elətdirmək və onlara dəstək olmaq məqsədi daşıyır. Və yüksəliş müsabiqəsi əslində burada da bir bənzətmədən istifadə eləmək istəyərdim. Əslində idarəçini sıfırdan yaratmır. O mövcud potensialı olan bir insanın üstünə sanki bir projektor işığı salır. Aşkara çıxarır və onu ictimaiyyətə bənzətmə elədiniz doğrudan. Təşəkkür edirəm. Sanki tanıdır da həmin insanı. Bəli, və ictimaiyyətə onu tanıtmağa kömək edir. Onu ətrafa tanıdır. Onun bacarıqlarını başqaları görür, tanıyır. Həmçinin müsabiqə o insan heç özü də öz bacarıqlarının fərqində deyil.
Hətta bəli mərhələlər vaxtında biz danışdıqca bizə çox geri dönüşlər olur iştirakçılar tərəfindən. Mütəmadi olaraq sorğular da keçirdirik və onların orada qeyd elədikləri bir geri dönüş olur ki, çoxsunda. Biz hətta özümüzün belə fərqində olmadığımız potensialları üzə çıxartdıq. Çünki bizdə yarım final və final mərhələsi çox maraqlı keyslər əsasında keçirilir. Yəni orada o tapşırıqlar çox fərqlidir, standart deyil. Ona görə də düşünürəm ki, bu çox böyük, onların təcrübəsini, potensialını üzərə çıxarmaq üçün çox böyük şansdır. Fürsətdir. Təbii ki, yüksəliş müsabiqəsindən əlavə olaraq da sizin layihələriniz, tədbirləriniz olur. Biz bunu sosial şəbəkələrdə də görürük, tez-tez bununla bağlı xəbərlər dərc olunur. İstərdim ki, bu görülən işlərdən də danışaq. Bəli, yüksəliş müsabiqəsi əslində bir qalibi təyin etdikdən sonra burada iş bitmir. Biz onlarla yenə də təkrarlayım, mentorluq proqramı onlara təqdim edirik və mentorluq proqramında onlar bir il ərzində fərdi inkişaf planı əsasında həmin mentorlarla görüşürlər, onların iclaslarına qatılırlar, onların şəxsi təcrübələrindən faydalanırlar və bundan əlavə də biz yarım finalçılar, finalçıları da unutmuruq, onlarla birlikdə qaliblər də təbii ki bu siyahıya daxil olmaqla intellektual yarışmalar keçiririk. Məsələn, keçən il biz ümumi lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş bir intellektual yarışma keçirdik. Geri dönüşlər o qədər pozitiv, o qədər yaxşı oldu ki, biz düşündük ki, bunu mütəmadi olaraq keçirdəcəyik. Bundan sonra təlimlər haqqında düşünürük hal-hazırda. Onlar üçün təlim proqramları hazırlamaq istəyirik. Sosial layihələrimiz olur tez-tez. Bir də ən, deyərdim ki, ən uğurlu adımlardan da birisi, ən uğurlu tədbirlərdən birisi mentorluq proqramının ikinci hissəsini hazırlamışıq. Son bir ildir ki, düşünün ki, mentorluq proqramını ikinci nəslə ötürmüşük. Bizim qaliblər öz mentorlarından aldığı təcrübələrdən sonra, tamamladıqdan sonra tələbələrlə, fərqli universitetlərdən tələbələr seçilir. Hər qalibimizə mentorlar himayəsində bir il ərzində onlar artıq birlikdə işləməyə başlayırlar. Bu da məncə çox böyük. Həqiqətən uğurlu bir müsabiqədir və etiraf eləyək ki, hər hansısa bir müsabiqə elan oluna bilər, yaradıla bilər, amma onun uğurlu icrası mütləqdir, vacibdir və burada yüksəliş komandasını xüsusi vurğulamaq lazımdır. Onların hər bir üzünə buradan qucaq dolu salamlarımızı çatdırırıq və növbəti müsabiqədə onlara daim uğurlar diləyirik. Sizə də təşəkkür edirik Çınara xanım. Çox təşəkkür edirəm dəvətiniz üçün. Mən də buradan fürsətdən istifadə edərək bir də onu demək istəyirəm ki, sabah artıq qeydiyyatımız səhər saat 10-dan başlayaraq aktivləşir. Aktiv olsunlar. Martın 31-nə dək davam eləyəcək və məncə bu fürsəti qaçırmasın. Gərgin mübarizə başlayır. Məncə də bu fürsəti qaçırmasınlar. Gərgin amma çox maraqlı mübarizədir çox bu. Çox zəngin bir mübarizə bəli, olacaq. Bəli, təşəkkür edirik sizə. Çox sağ olun. Çox sağ olun. Yüksəliş müsabiqəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Çinarə Babayeva bizlə bərabər idi. Təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Sabahdan etibarən 4-cü yüksəliş müsabiqəsinə qeydiyyat prosesi başlayır rəsmi olaraq. Kim ki arzusundadır belə bir müsabiqədə iştirak etmək, özünün parladığını görmək istəyirsə, buyursun müraciət eləsin. Təşəkkürlər və sizə uğurlar.